Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. 2 mərtəbə, kürsülü, 4 otaq. Tam mülkiyyət kupçalı, qismən əşyalı. 80 min manat. Qəşəng səliqəli həyəti var. Bir maşın rahat formada həyətində saxlaya bilərsiniz. Podvalı, kürsüsü 2 mərtəbə və qeyd edim ki, mərtəbə arası beton monolitdir. Ev yerləşir Xırdalan şəhəri. Qafqaz Universitetinə yaxın bir məsafədə. 2 mərtəbə, 4 otaq, 80 min və qismən əşyalı, tam mülkiyyət kupçalı. Deməli, daxil olaq evə. Gəl. 135 nömrəli avtobusun dayanacağına yaxın bir məsafədə yerləşir. Gəl, birinci buradan zaldan başlayaq. Burada yerləşir bizim iri bir zalımız. Zal, mətbəx, sanuzel, yuxarıda 3 yataq otağı və sanuzeldən ibarətdir. Bura bizim sanuzelimiz, təmində görürsünüz. Burada yerləşir bu hissədə mətbəxdir. Qəşəng geniş iri bir mətbəxi var. Gəl, çoxdan gedəcəyik. Qalxaq ikinci mərtəbəyə. Mərtəbə arası beton monolit olduğunu vurğuladım. 2 mərtəbə, mərtəbə arası beton monolit, 4 otaq, yuxarıda da 3 yataq otağı və sanuzeli var. 80 min manat son qiymətli, endirim yoxdur. 80 min manat təcili əlim yanında satılır, son qiymət. Bu bir yataq otağıdır. Yataq otağı iridir, sadəcə 5 mebel çoxdur. Buradan balaca bir eyvanımız var. Eyvana çıxırsan. Gəl, bəri gəl. Bu ikinci yataq otağı, üçüncü yataq otağı. Otaqların genişliyi əladır və qeyd edim ki, bütün pəncərələrin qarşısı açıqdır. Heç bir pəncərə qonşunun divarına baxmır. Bu da bizim ikinci mərtəbədə hamam otağı. Əlavə sual olsa, evə baxmaq istəsəniz, aşağıda nömrə var. Zəng edib əlaqə saxlaya bilərsiniz.